Bu sefer bayram namazı kılındı ve biz izledik, bağlandık bir neçə məscidlerimizə, Heydər Məscidi, eləcə də Təzəpir Məscidinə ve hal-hazırda elə Təzəpir Məscidində Qafqaz Müsəlman İdarəsinin sədri Şeyhülislam Hacı Allahşükür Paşazadə jurnalistlər qarşısında müsahibə verir. Biz əməkdaşımız Biluriyə bağlanaq, o oradakı ümumi abhavanı bizə çatdırsın. Sabahın xeyir, bir daha Biluriyə, buyur söz səndə. Sərhədlərdə şəhid verdik. Allah təala onları da rəhmət eləsin. Mən onları yaddan çıxartmadım. Onunla bərabər bizim qardaşlarımı Allah təalanın əlbəttə göndərdi. Bu fəlakətdir. Bu Türkiyədə baş verən zəlzələ nəticəsində dünən eşitdim ki, bir 55 min insan həyatını itirmişdir. Hələ bu dəqiq deyil bəlkə də. Və bunların hamısına görə Allah təalaya bir elbette bir imtihandır. Bu imtihandan inşallah Türk halkı bütün birlikte inşallah çıkacaklar. Ben inanırım ki Türk birliğinin devletin rehberleri ve birlikte birbirine arka olarak, kömekçi olarak bu çetinlikleri aradan götürecekler. Allah Teala bir daha ben bütün Azerbaycan halkını tebrik ederim. Ve Azerbaycan Allah Teala bizim devletimizi, devletçiliğimizi, devlet rehberimizi ve vice prezidenti Allah Teala bütün hamısını ki kimler ki onun yanında beraber vardır. Hamısına hemen can sağlığı aldırırım. Onların gece gündüz işlemeyle bir firavan ve serhatta olan bizim cavanlarımız, uşaqlarımız, balalarımız əziyyət çekirler. Allah onlara da salam dua deyirəm ve Allah Teala bizim bugün hərbidə olan ve bizi koruyan insanlara da can sağlığı arz edirəm. Çünkü onların can sağlığı bizim yaşayışımız deməkdir. Allah bizi xoşbəxt edəsin hamısını. Amin, amin. Allah Teala bizə bir daha müharibə göstərməsin. Cənab Şeyh, Erməni Katolikosundan yenə müharibə çağırışları eşidilir. Bax, bir din adamı müharibə çağırışı. Mən görürsəm, bayadan danışıram, ancaq mərhəmətdən danışıram. Və özü də Allah Teala da bizə bu hökm eləyib. Həm bu ayın özü də bu mərhəmət ayıdır. Amma biz həmişə, dünyada həmişə, Azərbaycan və onun dini lideri həmişə mərhəmətə, yaxşılığa, dostluğa, dostluq münasibətlərinə çağırmışdır. Bizim dəfələrlə görüşümüzdə də biz bunun üzünə demiş ki, sən siyasətə o qədər qarışma. Sən Xarici İşlər Nazirinin işçisi deyilsən, ya da ki o adamı deyilsən ki, elə danışır, bəzən siyasi məsələ, özü dini libasla siyasi məsələlər. Ona görə də bugün ola bilər ki, Katolikos bir növ öz siyasi ambisiyaların girovuna çevrilir. Və əgər o bugünləri revanşizmə çağırırsa, demek onun arkasında ne işe var bir, hatta maddi meseleler var, onu çağırır ve o bütün dünyadan Ermeni lobisi ona kömeyli eylesin diye onu çağırışlar edir. Ama çok heyflenirim ben, heyflenirim ki Ermeni kilisesi, biz onları çağırırız, dostluğa, münasibete çağırırız, birlikte yaşamalıyız, konşuluğumuz var. Ve bu birlikte gecdir, bu yaşanmalıdır ve onu başa düşmelidir ki, nə Ermənilər oradan köçebilir, nə Azərbaycan burada köçebilir. Ama o dünyada, ahiret dünyasında bir Allah'ımız var ve orada bizden soruşarlar, ne inedir siz, hansı adımları attınız ki, bu size bu vəzifənin verilmişti, bu xalqı birliğe çağırmağa hansı vəzifəni vardı. Ama o bu vəzifənin öhdəsindən gelmir. Ben inanırım ki, inşallah onun yaşı da gelip, benden cavandır, gelip çatacak, təkmilləşəcək, o da başa düşəcək ki, həqiqət həqiqətdir. Gərək insanları dostluğa, qardaşlığa çağırırsan. Və Azərbaycanla düşmən dili ilə danışmaq mümkün deyil. Və ona da, onu da başa düşməlidir, dost dili ilə danışmaq olur. Ona görə də mən elə bilirəm ki, hər kəs bugün öz vəzifəsini yerinə yetirməlidir. Öz yerində olmalıdır. Din xadimi öz yerində olmalıdır, siyasi xadim öz yerində olmalıdır. Bu günləri onun yeri ilə siyasi xadimin arasındakı yer elə bil ki, dəyişik düşüb. Mən arzu edirəm ki, o bunu başa düşəcək. Allah kimi, Azərbaycanda son dövrlər inanslı şəxslər həbs olunur bir sıra. Bundan bağlı prosesi izləyirsiniz mi? Mən bu prosesi... Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyhülislam Hacı Allahşükür Paşazadənin jurnalistlərə müsahibəsini dinlədik. Daha ətraflı əlbəttə ki, elə Azərbaycan televiziyasının xəbərlər buraxılışında izləyə bilərsiniz, əziz dostlar.